Salam, bugün mən sizə çahargahıl adı barədə danışacağım. Çahargahıl adı ümumiyyətlə 7 əsas lallarımızın içərisində sıralamada xronoloji ardıcılıqla saysaq 5-ci yerə düşür. Ra, şur, sega, şüştə, çahargah. Çahargahıl adı adından bilindiyi kimi çahar 4, gah isə məkan dayanacaq deməkdir. Çox adam cahargah deyir, amma əslində səhvdir. Çahargahdır bunun adı. Çahargah muğamı ümumiyyətlə digər muğamlardan bir çox fərqi var. Həm səs diapazonu genişdir. Adətən test suallarında da düşür ki, əsas ladların içərisində ən geniş diapazona malik lad hansıdır. Onda təbii ki, heç düşünmədən çahargah ladını seçmək lazımdır. Keçən dəfəki videolarda da qeyd etmişdim. Ən kiçik həcmlisi, ən kiçik diapazona malik olan şüştər ladıdır. Ən böyük, ən geniş diapazona malik olan isə çahargah ladıdır. Çahargah ladı 11 pillədən ibarətdir. Yəni səs qatarı 11 pillədən ibarətdir və 3 bərabər tetraxordun 2 fərqli üsulla birləşməsindən əmələ gəlir. Deməli, birinci və ikinci tetraxordumuz qovuşuq və yaxud da zəncirvari üsulla birləşəcək. İkinci və üçüncü tetraxordumuz isə böyük sekund interval, yəni yanaşı üsulla birləşəcək. Hər bir üsulun öz adı var. Şərh bölməsində üsulları bir-bir yazacağım, adlarını da qeyd edəcəm. Kim istəsə öz üçün götürüb qeyd edə bilər. Deməli, çahargah ladının quruluşu yarım ton, bir ton yarım və yarım ton qaydasında gidəcək. Biz indi do mayeli çahargah ladını quraq. Yarım ton, bir ton yarım, yarım ton. İkinci tetraxordumuzla, deməli, xalis primanın birləşdiyinə görə yarım ton, bir ton yarım, yarım ton olaraq götürürük. Və yanaşı üsul bunun birləşmə üsuludur. Fa, sol, yenidən yarım ton, bir ton yarım, yarım ton. Bu oldu bizim çahargah ladımızın səs diapazonu. Bir daha qeyd edirəm. Yarım ton, bir ton yarım, yarım ton birinci tetraxordumuz, yəni alt tetraxordumuz. Alt tetraxordla orta tetraxord xalis prima ilə birləşdiyinə görə arada heç bir sıçrayış yoxdur. Yarım ton, bir ton yarım, yarım ton və sonuncu tetraxordumuz yanaşı üsulla, yəni böyük sekunda ilə birləşəcək. Yarım ton, bir ton yarım, yarım ton oldu. Və nəticədə bizim səs qatarımız alındı. Sol, la bemol, si, do, re bemol, mi, fa, sol, la bemol, si, do, si, la bemol, sol, fa, mi, re bemol, do, si, la bemol, sol, la bemol, si, do, re bemol, la. Yəni mayı olaraq 4-cü pil olduğuna görə mən solda bitirmədim fikrimi. Tamamlansın deyə mayədə mütləq şəkildə bitirdim. Yəni kadans orada bitməlidir. 4-cü pilləmiz mayədə artıq qeyd etdik. Çahargah ladı ümumiyyətlə qədim dövrün alimlərin fikrincə göy gürültüsü ilə bağlayırlar mənasını. Amma çahargah ladını həmişə dinlədikdə tam fərqli bir his oyadır insanda, həyəcan, ehtiras hissi, döyüşə çağırış, ümumiyyətlə o ladda bir çağırış mesajı var. Yəni, döyüşə də çağırış olur, insanları birləşməyə, mehribanlaşmağa da sövq edir. Bu ladın ümumiyyətlə məğzi mənası budur. Məsəl üçün, hər hansı bir melodiyanı eşidəndə artıq biz onu çağırgah ladı üzərində qurulmuş bir mahnılara bənzədir tapa bilərik. Məsəl üçün, Şəfiqə xanımın bəstəsi var, hamımızın bildiyi. Mehriban ola, mehriban ola, mehriban ola. Eşitmişsiniz yəqin ki, o mahnı. Bax, o çahargah kökündə olan mahnıdır. Artıq görürsünüz, çağırış var. Burada bir çağırış var. Və yaxud da yallını götürək, Azərbaycan xalq rəqsidir. O da çahargah kökündədir. Deməli,
zemin köktedir. Fikir verdiniz mi? Həmin köktədə çahargahın ayağını verərək sizə göstərdim ki, yəni yallı rəqsi də həmin bu muğamın kökündədir. Çahargah muğamında ümumiyyətlə artıq bax fikir verirsiniz, mən üst səsli olaraq onu kadansı göstərdim ki, yəni burada bəlli olsun ki, çahargah ladı major tipli ladı, major kökənli ladı. Harmonik majoru götürsək, 6-cı pilləsi bəmləşmiş və 2-ci pilləsində bəmləşmiş halda çalsaq, artıq çağırgah ladının bir hissəsini göstərmiş olacaq. Yəni, keçən dəfəki videolardan da artıq bilirik ki, major tipli ladlara aiddir rast, segah və çağırgah. Digərləri minor və major-minor qarışığıdır. Artıq bizə bəlli oldu ki, çahargah ladı major tipli ladı və mayesi 4-cü pillədədir. Quruluşu yarım ton, 1 ton yarım, yarım ton. Deməli, quruluşda 2 fərqli tetraxordun və yəni qovuşuq və zəncirvari üsulla 1-ci və 2-ci tetraxordlarımız birləşir. 2-ci, 3-cü tetraxordlarımız isə yanaşı üsulla birləşərək əmələ gəlir. Pillələrimiz, yəni səs qatarımız 11 pillədən ibarətdir. Və təbii ki, digər ladlarda olduğu kimi, çahargah ladında da bütün pərdələrə adı maye verir. Maye öz qüvvəsini, yəni hər bir pərdənin üzərində göstərir. Mayemiz 4-cü pilləmizdir və 1-ci pillədən başlayırıq. 1-ci pərdə mayenin alt tersiyasının alt aparıcı tonudur. Mayenin alt kvartas da deyə bilərik. Mayenin alt tersiyasının alt aparıcı tonu da deyə bilərik. İkinci pərdəmiz mayenin alt tersiyasıdır. Keçən dəfəki videolarda demişdim. Əgər ara məsafəmiz 2 ton olarsa tersiya deyirik. 1 ton yarım olarsa, kiçik tersiya olarsa deyirik mediantasıdır. Burada artıq tersiyası deyirik. İkinci pilləmiz mayenin alt tersiyası. Üçüncü pillə mayenin alt aparıcı tonudur. Dördüncü pilləmiz maye, yəni əsas ton. Beşinci pillə mayenin üst aparıcı tonudur. Bizi artıq üstə, yuxarı, zirvəyə doğru aparır. Aparan ilk pilləmizdir, yəni mayenin üst aparıcı tonu. Altıncı pillə mayenin üst tersiyası, arada 2 ton əmələ gəldi. Yedinci pillə mayenin üst kvartası. 8-ci pillə mayenin üst kvintası, 9-cu pillə mayenin üst kvintasının üst aparıcı tonu, 10-cu pillə maye oktavasının alt aparıcı tonu və sonuncu 11-ci pilləmiz mayenin oktavası. Fikir verdiniz mi? Maye bütün pillələr üzərində öz hökmünü, öz necə deyirlər, qüvvəsini saxladı. Maye yenə də dediyim kimi muğamın ladın mayası, tonikası deməkdir. Fikir orada bitir. Məhz mayeyə görə biz həmin ladın major və yaxud da minor tərkibli olduğunu təxmin edə bilirik, tapa bilirik. Ümumiyyətlə, əsərlərdə quruluşla tapmaq biraz çətin məsələ olduğuna görə, yəni orada alterasiya işarələrindən əlavə təsadüfi işarələr olur, biraz çətinlik çəkir, yəni təcrübəsiz olan insanlar biraz çətinlik çəkir. Ən əsası odur ki, yəni mayeni tapmaq lazımdır birinci növbədə, yəni kadans cümlənin bitdiyi yerdə maye olur həmişə. Mayeni tapdıqdan sonra həmin mayedən üç səsli qururuq. Səsli qurur və burada artıq bizə bəlli olur ki, bu major tipli ladır. Ümumiyyətlə, əsər analiz edərkən natural major ladında, natural majordadırsa əsər, artıq düşünmədən biz qərara gələ bilərik ki, bu əsər rast ladı üzərində yazılıb. Və yaxud da 7-ci pilləsi bəmləşibsə, majorun 7-ci pilləsi bəmləşibsə, bu da rasta aiddir. Çox xırdalıqlar var, çox istisnalar var. Yəni, segah ladı eyni ilə də o da major ladıdır. Lakin orada majorun tonikasında yox, əsas fikir majorun tersiyasında özünü göstərir. Yəni, bu cür nüanslar çoxdur.
İnşallah her LAD'a ait derslerimde bacardığım kadar her hırdalığı gösterebileceğim, göstermeye çalışacağım. Bugünü hele ki bu kadar, videonun çok uzun yorucu olmasını istemiyorum. Bacardığım kadar özümün elde ettiğim, yani en sade üsullarla çağırgah LAD'ını size izah etmeye çalıştım. Yine de karanlık kalan məqamlar olsa, şerh bölmesinde öz fikirlerinizi bildirirsiniz. Gelen ders inşallah diğer LAD'ları, nəzəri cəhətdən, diğer dərsləri də paylaşacağım. Hələlik, sağ olun.